vətəndaşımın girovluqdan azad olunması xəbəri məni hədsiz sevindirdi. Prezidentimizə öz təşəkkürümü bildirirəm. Bunu APAY açıqlamasında Şahbaz Quliyevin başçısı İradə Quliyeva deyib. Əgər torpaqlarımız alınmasaydı, Şahbazla Dilqəmdə girovluqdan xilas ola bilməyəcəkdi. Bu sevinci bizə yaşadan prezidentimizə, o torpaqları alan ordumuza hədsiz minnətdaram. Şükür Allaha bizi qovuşdurdu deyə o bildirib. İradə Quliyeva xəbəri yeni öyrəndiyini, hələ qardaşı ilə görüşmədiyini deyib. Qeyd edək ki, bu gün 2014-cü ilin iyul ayından erməni girovluğunda saxlanılan Şahbaz Quliyev və Dilqəm Əskərov təyyarə ilə Bakıya gətirilib. Müvafiq karantin tədbirləri həyata keçirildikdən sonra azad olunmuş şəxslər ailələrinə qovuşacaqlar.